Salam əziz şagirdlər. Bu gün Dəri E MTA mərkəzi 5-ci sınaq buraxılış imtahanı sualların izahına baxacağıq. Sual 31. OD şurası bucaq AOC-ni təmbəlləndir deyir. Şəkildə verilənlərə əsasən DOI bucağın tərcücüsünü tap. OD AOC-nin təmbəli olduğu üçün bunlara alfa alfa adını versək və AOB düz xətt olduğu üçün deməli açıq bucaqdır. Dərəcə ölçünə qədər olur 180 dərəcə. Onda alfa + alfa + 90 + 40 verir bizə 180 dərəcəni. 2 alfa + 130 dərəcə 180-ə bərabərdir. 2 alfa bərabər, = 180-ə 130 çıxsaq 50 dərəcə, alfa verir bizə 25 dərəcəni. Sənin nəyi tapdırdı? DOY bucağı. DOY bucağı burdan bura olan hissədir. E, bu hissə alfa idi, digər hissə 90 dərəcə idi. Alfanda tapmışıq 25 dərəcə. Deməli 25 ilə 90-ı toplamaq lazımdır. 25 üstəgəlinsin 90 nəticə verəcək. D bəndi 115 dərəcə. Növbəti sual. ax + 6y = 24 düz xətti. a -2, 3 nöqtəsindən keçdiyini məlumdursa a-nı tapın. Bu nöqtədən keçir dediyi üçün bunlar bizim üçün x y cailər. ax üstə gələnsin 6y = 24-də gətirib x y-nin yerinə qiymətlərini yerinə yazaq. -2a üstə gələnsin 6v y-nin qiyməti 3-dür, bərabər 24-ə. -2a = 24-dən 18 çıxanda 6, a da bərabər olacaq -3 b variantı. Növbəti sual tənliyin köklərinin hasilini tapdır. Kvadratik tənliyin kökləri hasili Vieta görə c bölünsün a-ya bərabərdir. Burada c -6-dır, a isə 2-dir. Olacaq -6/2, nəticə -3 a bəndi. Növbəti sual. Eee bərabərsizliyin ən böyük tam ədədini tapın. Bunun üçün məxrəcəki ifadəni sağ tərəfə çarpazla vursaq

ral 35. AM3BM5 M-nin 6 bəsini tapdır x. Və burada M-nin BC paraleldir şərti verilib. Biz demişdik ki, üçbucaqda oturacağı paralel düz xətt çəkilərsə, alınan balaca üçbucaq böyük üçbucağa oxşar olacaq. Ona görə də tərəfləri ABCD x y ilə ifadə etsək, Ə burda oxşarlığa görə tərəf nisbətləri əmələ gəlir. Kiçik üçbucağın tərəfini bölürük böyük üçbucağın tərəfinə a+b. Eyni formada kiçik yan tərəfi bölürük ümumi yan tərəfə və kiçik oturacağı da bölürük böyük oturacağa. Bu xassədən istifadə edərək misalı həll edirik. Deməli AM 3-ü bölürük ümumi uzunluq 3+5-ə bərabərdir oturacaqdır, oturacaqı ödürük. 6 bölünsün x-a. Çarpazlasaq 3x = 8 * 6-ya vuran da 48. x də bərabər edir 16. Cavab A bəndidir. A və B nöqtələri verib aradakı məsafənin 4 mislini tap deyir. İki nöqtə arasındakı məsafə düsturunu xatırlayaq. A nöqtəsi x1, y1, B nöqtəsi x2, y2-dir. AB nöqtələri arasındakı məsafəni tapanda kök altında ikincinin koordinatlarından birinciyin koordinatlarını çıxıb kvadratları cəmin tapmaq lazımdır. Bu bizim iki nöqtə arasındakı məsafə düsturumuzdur. İndi bizim A nöqtəmiz 8 - 3-dür, B nöqtəmiz 2 5-dir. Onda AB nöqtələri arasındakı məsafəni tapmaq üçün x-dan x-i yəni, çıxırsız, yəni 2-dən çıxırsız 8-i, üstə gəl y-dan da y-i çıxırsız. 5-dən də çıxırsız -3-ü. Deməli 2-dən 8 çıxanda 6, 6-nın kvadratı 36, 5-in üstünə 3 gələcək 8, 8-in də kvadratı 64, eləyir kök altında 100, ondan da çıxır nəticə 10. Demək ki cavab D bəndində olacaq. Hə, yox üzr istəyirəm. Bizdən 4 mislini tap deyir. Ona görə də 4-ü vuracaqsan ona, nəticə olacaq 40 C variantı. Əlbəttə, sual 37. A bərabər 3 tam 5də 1 üstə gəlinsin. 0.4-ü kəsrlə 0.4 kimi yaza bilərik. 3 tam 5də 1 saxlayıram. 4-lə onu 2-yə ixtisar eləsək 5də 2 alınır. Modelcə 3 tam 5də 3. Bu ədədin kəsr hissəsi 5də 3-dür. 3-ü də 5-ə bölsək eləyir 0 tamında 6. Yəni cavabı 5də 3 olaraq veriblər, D bəndidir. AD məsafəsini tapın, yəni oturacağı istəyir. Oturacağı istəyir. Trapeziya həlliyəcək demişdir ki, əsasən təpədən ündürüklər çəkmək lazımdır. B təpədən aşağıya ündürlük çəksək Yuxarı 4düsə, aşağısı 4dür. CD 3düsə, qarşıdakı tərəf də 3dür. Yandakı üçbucaqda bucaqları tamamlasaq 45 90, deməli bu boş olan dərəcə də 45-dir. Onda burada bərabər yanlı üçbucaqımıza gəlir. 45-in qabağı 3düsə, digər 45-in də qabağı 3 eləyər və ümumi oturacağı istəyir bizdən. Yəni AD-ni istəyir. AD-ni tapmaq üçün 3-ün 4-ü toplamaq lazımdır. Cavab D bəndində. Sual 39. 2 tam bu oxunuşu nə təridir? 2 tam dövrdə 3. 2 tam dövrdə 3, yəni 2 tam 9 da 3 şəklində yazılır. -1 tam dövrdə 6, yəni 9 da 6. bölünsün 1 tam 9 da 5 verilmişal. Buranı sadələşdirmək üçün əvvəlcə düzgün olmayan kəsrə çeviririk. 9u 2-yə vursaq 18, üstünə 3 yələndə 21. 9-da digərdir deyicək 15 bölünsün 9-da 14 bərabərdir. Əvvəlcə sürəti hesablasaq 9-da məxrəcə eyni olduqsun sürətləri bir-birindən çıxırıq. Edir 9-da 6 bölünsün 9-da 14. Bir ədədi digərədə bölərkən birinciyini saxlayıb ikincinin tərsinəsinə vururuq. Yəni 14-də 9-a vururuq. Bu zaman 9-lar ixtisar gedir. 6 ilə 14 nisbəti qalır. Bunlar da 2-yə qısa gedir. Edir cavab 7/3 C bəndidir. Növbəti sual 40. Diaqramda A və B çoxhədlərlərin vuruqları verilmişdir. Nələri verilib vuruqları? Onda A dairəsinə diqqət eləsək, A dairəsində 2 dənə ifadə var: x-2 və x+3. Demək ki, A = x-2 * x+3 Mütəzəmin vurbaçını sadələşdirsək x kvadratı + 3x çıx, - 2x - 6 = x kvadratı burada 3x-dan 2x-i çıxsaq müsbət x qalar - 6. A ifadəsini tapdıq. B ifadəsini tapaq. B-nin dairəsində hansı ifadələr dayanıbdır? x + 3 * x + 2. Niyə vururuq bunları bir-birinə? Çünki misalan şərtində bizə vuruqları verilibdi deyir. Mövcudən vuruba çaq x kvadrat üstəgəl 2x üstəgəl 3x üstəgəl 6 bərabər. E, burada da 2x-in 3x-i toplasaq 5x üstəgəl 6 edir. A ilə B-ni tapdıq. Baxır kimi son şərtində bizə nəyi tapdırır? A üstəgəl B. A üstəgəl B-ni də tap dediyi üçün A-nın ifadəsi x kvadrat üstəgəl x - 6 üzərinə gəlsən y e, B-nin ifadəsi x² + 5x + 6 = Əmərtəz e, arasında ki şərt toplama olduğu üçün elə olduğu kimi yanaşa bilərik. x² x² toplayanda olur 2x². Müsbət x tam müsbət 5x edir 6x. -6 ilə müsbət 6 da bir-birini aparacaq. Nəticə 2x² + 6x cavabıdır. Sual 41 oturacağı aci olan bərabəryanlı abc üçbucağı. Demək ki, bir dənə üçbucaq çəkməliyik. Oturacağı nədir? ac. Oturacağı ac olduğu üçün təpə bucaq da b-dir. A bucağından çıxan adi şüası demə A bucağından a təpədən bir dənə adi şüası çəkirik. Onu 22 28 dərəcə olan iki bucağa ayırır. Demək ki, biri 22 dərəcə, digəri isə 28 dərəcə olmaqla iki bucağa ayırır. ABC üçbucağının təpə bucağını tapın deyir. <coughs> Deməli, A bucağı bütövlükdə, bucaq A bütövlükdə 22 + 28-dir, yəni 50 dərəcədir. Və üçbucağa bərabər yanlı üçbucaq dediyi üçün oturacağıdakı bucaqları bərabər olur. Yəni A ilə C bucaqları bərabərdir. A bucağı 50 dərəcə olduğundan, demək ki, C bucağı da 50 dərəcədir və B bucağını da tapmaq üçün üçbucağın cəmi 180 dərəcə qaydasından istifadə eləyək. A bucağı 50, C bucağı 50, B bucağı X-dir. Cəmi 180. X də bərabər 180-dan 100, 100 çıxanda eləyəcək cavab 80 dərəcə A bəndidir. Burada müxtəsə vurma düsturunu tətbiq etməliyik. A - B vur A + B sürətəki ifadəyə nəzər eləsək, bu müxtəsə vurma düsturudur. Birinci ədədin kvadratı - ikinci ədədin kvadratıdır. Deməli Sürətdəki ifadə 4-cü dərəcəli 5-1 vur 4-cü dərəcəli 5^1 böl 5-nin kök altı 5-1 bərabərdir. Sürətdəki ifadə a^2-b^2-dir. Yəni 1-ci 4-cü dərəcəli 5-in kvadratı - 1-in kvadratı deyəcəyik. Məxrəcən işimiz yoxdur. Bərabərdir. 1-ci ifadənin kvadratı üçamında köklə 4-cü dərəcəyən kvadrat ixtisar gedir, qalır kökdə 5-1. Aşağıda da köchlər 5 - 1-dir. Eyni ədədləri bir-birinə böləndə nəticə verir bizə cavab 1. 42-də B variantı. Sonra sual 43. Parabolun təpə nöqtəsinin koordinatlarını tapın deyir. y = x^2 - 6 verib. <coughs> Bu hansı kvadratik funksiyanın tənliyinə bənzəyir? a * (x - m)^2 + n tənliyinə bənzəyir. Buradan m və n-in qiymətlərini götürə bilərik. Ee, burada görürük ki, düsturda çıxmadı, amma ifadə nəyə çevrilib? Üstə gəlməyə. Demək ki, m mənfi ədəddir ki, işarəsi dəyişib deyirik və yaxud da bu şəkildə deyə bilərsiniz, mötərizəni sıfırlayan nöqtə m-in qiymətidir. Yəni mötərizəni sıfırlayan nöqtə -1-dir. Olacaq m = -1. n-in də qiyməti görsənir ki, -6-dır. m nöqtəsi x0 nöqtəsini göstərir, n nöqtəsi də y0 nöqtəsini göstərir. Yəni nəticə -1, -6 D bəndidir. Sual 44. Həcmi 8 olan kubun, kubun həcm düsturu nə idi? a kubu. Həcmi 8dir deyir. Yəni 8 = a kubuna. Nəyin kubu 8 eliyirdi? 2-nin. Kubun tam səthinin sahəsini tap. Kubun <coughs> bütün üzləri kvadrat olduğu üçün tam səthi, tam səthi 6 dənə üzü var kubun. Olacaq 6 kvadratı. A-nın qiyməti var elimizdə. Gətirib yerə yazsaq 6 vur 2-nin kvadratı, yəni 6 vur 4 eləyəcək nəticə 24 B variantı. Ehtimal sualı. Qutuda 5 qırmızı, 2 4 sarı, 3 qara kürə var. Qutudan təsadüfən çıxarılan bir kürənin qara olma ehtimalını tapın. Estmal tapmaq üçün əlverişli halların sayını bütün ümumi halların sayına bölmək lazımdır. Yəni bütün halları tapmaq üçün biz bütün kürələrin saylanı toplayırıq. Elir 12-dən kürə. Demək ki, 12 dənə kürəmiz var. Çıxarılan kürənin də qara olmasını istəyirik bizən. Qara da neçə dənə idi? 3 dənə. Demək ki, əlverişli hallarda 3 dənədir. Bunları da ixtisar getsə cavab 1/4 E variantı eləyəm. Bunlar qapalı suallar idi. Keçirik açıq tipli tapşırıqlara. A nöqtəsi və B nöqtəsinin çoxluqlarını verib, A və B çoxluqlarını verib, deyir A fərqi B elementlərinin cəmini tapın. Burada əvvəlcə A çoxluğunun elementlərini yazaq. Mənfi -1, 0, 1, 2, 3, 4, 5-dir. B çoxluğunun elementlərini yazaq. Mənfi -2 mənfi -1 0 1 2 3 Və deyir bizə A fərqi B-ni tapın. A fərqi B nəyidir? Birincidə olub ikincidə olmayanlar deməkdir. Əvvəlcə eyni olanların üstünə xətt çəkək. Hə, A-da olub B-də olmayanlar hansılardır? 4-lən 5-dir. Bizə deyir ki, bu elementlərin cəmini tap. 4 + 5 nəticə 9. Sual 47. ABD kvadratına. Kvadrat nə idi? Bütün tərəfləri bir-birinə bərabər olur. BAy = 7, BY = 3√5. Kvadratın perimetrini tap. Perimetri tapmaq üçün onun nələrini bilməliyik? Tərəflərini. Onda AY hissəsini A desən, onda Y də A olacaq. Onda kvadratın ümumi tərəfi nə olmuş olacaq? 2A. Demək ki, bütün tərəflərin hamısı 2A-dır kvadratın bütün tərəflərinə bərabərdir. Və burada a-nı tapmaq üçün AB üçbucağının düzbucaqlı üçbucaq olduğunu görürəm və Pifaqor teoremini tətbiq edirəm. Katetlərin kvadratları cəmi bərabərdir hipotenuzun kvadratına deyirik. 4a2 + a2 = 9 * 5 5a2 = 9 * 5 hər tərəfdən 5-lər getsə a kvadratı 9 olduğu üçün deməli tərəf nə olacaq? 3. E, biz də orada kvadratın tərəfinə diqqət eləsək, tərəf 2a-dır. Kvadratın, kvadratın tərəfi 2a olduğundan 2-ni 3-ə vurzaq, tərəfin 6 olduğunu görmüş olacağıq. Onda perimeter də bərabər bütün tərəflərin cəmi, yəni 4a. 4 vurulsun e, kvadratın tərəflərinin cəmi, tərəflər 6 olduğu üçün 4 vur 6 ərizə cavab 24. Sual 48, mantiqi yanaşmalı olan sualdır. A ədədi 1-11 arasında olarsa, modulda 3-a ifadəsinin ən böyük tam qiymətini tapın. Burada A-ya 1-11 arasına elə bir qiymət verməliyik ki, bu nəticə ən böyük olsun. Və burada baxsaq, A 11-dən kiçik olduğu üçün A-ya ən çox 10 verə bilərik. Bu zaman a-nın qiyməti modulda yenə yazsaq 3-in modulda 10 edir. Bu da modul -7-dən nə çıxacaq? müsbət 7. Demək ki, bu ifadənin ən böyük qiyməti müsbət 7-dir. Sual 49. 2 ədədin cəmi 46-dır. 2 ədədin cəmi 46-dır. Ədədləri bilmədiyimiz üçün birinci ədəd a olsun, digər ədəd b olsun. Bu ədədlərin cəmi 46-ya bərabərdir. Böyük ədədi kiçik ədədə bölsək, burada hansırının böyük olduğunu bilmirik. Birini nəzərə alaq, məsələn, A-nı. Deyir, A-nı B-yə bölsək, böyük ədədi kiçik ədədə bölsək, natamam qismətdə 6, qalıqda 4 alınar. Deməli, qismət 6, qalıqda 4 alınar. Burada bölünənin əzər tapırdıq. A bərabər idi böləni qismətə vurub üzərinə də nəyə əlavə eləyirdik? Qalığı a = oldu 6b^4-ə. Onda a-nın bu ifadəsini gətirib e, bu ifadə yerinə yazsaq, a-nın yerinə 6b^4 yazıram və üstəgəl b = 46-ya. 6b-nə b-ni toplasaq elir 7b = 46-dan 4 çıxsaq 42, b də bərabər olacaq 6-ya. b 6-dır. Ə misalın şərtində bizə demişdilər ki, bu ədədlərin cəmi 46-dır. Onda deməli b 6 olduğu üçün a də bərabər olacaq 40-a. Bu ədədlərin fərqi nəcədir deyir. Onda 40-la 6-nın fərqini tapsaq, nəticə verəcək bizə 34. Növbəti, ifadənin qiymətini tapın. 1-ci sadələşdirmə etsək, yuxarıda x-ı mötərizə xaricindən çıxardaram. Hər üzündə x var qalacaq x kvadratı - 8x + 16. Məxrəci də x kvadratını mötərizə xaricindən çıxartsaq qalacaq x - 4. Bu zaman x-ların biri ixtisar getmiş olur. Sürətdəki ifadəyə diqqət eləsək, birinci x-in kvadratıdır, axırıncı 4-ün kvadratı, ortada onların ikimizli var. Demək ki, bu müxtəsər vurma düsturu olan x - 4-ün kvadratının açılışıdır. Məxrəcə nə qalmışdı? x * (x - 4) Ə e, burda bunların biri də ixtisar getsə, sürətə qalır x-4, məxrəcə qalır x. Bizə də qiyməti vermişlər x-ın qiymətini 5. Deməli x-4/x-a görə x-ların yerinə 5 yazsaq nəticə verəcək bizə 1/5. Bu da nə deməkdir? 0.2. Sual 51. Taxıl üydüləndə 80% qədər un alınır. Deməli taxılı üçsək, taxılı üçsək 80 faizə qədər un alınacaq. 60 kq taxıl yüklənir, nə qədər un alınır? Burada bizə deyirlər, 80 faizə qədər un alınır. Onda demək ki, 60-ın 100-də 80-ni tapacaq. Sıfırlarını ixtisar eləsək 6/8 48. Demək ki, 48 kq un alınacaq. Sual 52. Tərəfi 6 olan kvadratın sahəsi Deməli bir kvadrat var imiş. Bunun tərəfi 6-dır. Və kvadratın sahəsi deyir. Kvadratın sahəsi nə idi? A kvadratı. Yəni 6-nın kvadratı 36. Tərəfləri 3 və 4 olan düzbucaqlının, demək ki bir dənə düzbucaqlı var imiş. Tərəfləri 3 və 4-dür. Düzbucaqlının sahəsindən deyir. Düzbucaqlının sahəsi nə idi? A vur B. Eni vur uzunluğu o tədir 12. Bir kvadratın sahəsi sayısı, düzbucağın sahəsindən neçə dəfə böyükdür? 36-nı bölərsən 12-yə, deməkdir 3 dəfə böyük olacaq. Sual 53. XY hasilini tap deyir. Burada ya X-ların ya da Y-ların əmsallarını bərabərləşdirmək lazımdır. Y-la bərabərləşdirmək üçün yuxarıdakı ifadəni 5-ə vuraram. Olacaq 10x - 5y = 35. Aşağıdakı ifadəni olduğu kimi köçürsək, indi -5 y-ları nəynəsəy bir-birinə apararlar, çıxsaq. 10x-dan 6x çıxsaq 4xdir. y-ları çıxanda bir-birinə aparır. 35-dən -3 çıxanda eliyəcək 38. x-ı da tapmaq üçün hər tərəfi 2-yə ixtisar eləyək. 2x = 19-a x da bərabər eləyər 19/2. x-i tapdıq aparıb birinci tənlikdə yerinə yazaraq y-ni tapmağa çalışacağam. Aparıb birinci tənlikdə yerinə yazaq. 2 vurulsun x-in qiyməti 19/2-dir. -y = 7-yə. Burada 2-lər bir-birinə aparsa 19-y = 7-yə y də bərabər 19-dan 7 çıxanda irici cavab 12. y 12 x tələndi 19/2. Bizə də x vur y istəyir x-in qiyməti 19/2, y-nin qiyməti 12-dir. Burada da 2-nə 12 ixtisar gedəndə 6 qalır. 19 * 6 bu da bərabərdir 60 + 54. Cavab eləcə 114. Sual 54. Kök altı x + 1 böl kök altı x = 7 verir x + 1/x-i istəyir bizdən sual. Sonuçlan ifadə verilən ifadənin kvadratına bənzəyir. Birinci ifadənin hər iki tərəfini dənə-dənə kvadratı yüksəltmək olmaz. Mörtərizəli şəkildə hər iki tərəfi kvadratı yüksəldirik. Yəni birinci ifadəni a + b-nin kvadratı şəklində asmalıyıq. a kvadratı, yəni kök x-in kvadratı edir x, x. üstəgəl bu ədədlərin 2 misli 2 vurulsun kök x vur 1/köklə x + b kvadratı. Yəni 1/x-ə gedəcək bərabər 49. Bu da kökdə x-ı 1-ə aparır. x + 2 + 1/x = 49. 2-ni sağ tərəfə keçirsək, x + 1/x = 49 - 2 edir. Bu zaman x + 1/x = 47 cavabını tapmış olarıq. Bizdən də bu ifadəni istəyirdi. Sual 55-ci sualımızdır. Burda diqqət elə sizi B nöqtəsindən bir dənə toxunan çəkilib, bir dənə də kəsən çəkilib. Bu kəsən ifadəsində kəsənin uzunluğunda mən d y-nin nə olduğunu görmürəm, uzunluğu verilmir. Bura bir dənə a di yaramız onda. Toxunan kəsən düsturuna əsasən birinci böyük hərflərlə yazaq düsturumuzu. Toxunanın kvadratı bərabərdir B-dən çevrəyə qədər məsafə C vur. Yenə B-dən başlamaq lazımdır. B-dən D-yə qədər məsafə, çevrənin sonuncu nöqtəsinə qədər məsafə. Deməli, AB 6-dır. 6-nın kvadratı bərabər BC-nin uzunluğu 3-dür. B-dən D-yə qədər məsafəni də tapmaq üçün 3-ü, 7-ni və A-nı toplamaq lazımdır. 3 + 7 + A. 36 = 3 * 10 + A. Hər tərəfi 3-ə bölsək, 12 = 10 + a, a-nın qiyməti edər 2. Deməli, tapdıq ki, burada a-nın qiyməti, yəni DE-nin qiyməti 2-dir. DE-ni 2 tapandan sonra burada diqqət eləcəyik, iki vətərin kəsişməsi var. Bir AF vətəri var, bir də DC vətəri var. Vətərlərin kəsməsinə görə də belə bir, bir düsturumuz var idi. AE vurulsun davamı EF bərabər DY vurulsun. YS uzunluğuydu. AY'nin uzunluğu 5. YF X'dir. DY 2. YS'nin de biribler bize 7. 5X beraber 14'e. X beraber 14 bölünsün. 5. 14'ü 5'e bölünsün. 2 tamamda 8 cevabı. Bu